Rubrikamızın bu dəfəki buraxılışında valideyn himayəsindən məhrum olmuş uşaqların qayğı ilə əhatə olunması üçün önəmli vasitələrdən biri hesab edilən övladlığa götürmə proqramı haqqında yanlış bilinən doğrulardan danışacağıq. Çoxları elə düşünür ki, övladlığa götürmə zamanı övladlığa verilən uşağın fikri nəzərə alınmır və proses tamamilə valideyn namizədlə övladlığa verən qurum arasında aparılır. Əslində isə bu fikir yanlışdır. Belə ki, 10 yaşına çatmış uşaq övladlığa götürüldükdə onun razılıq verməsi zəruridir. 7 yaşına çatmış uşaq övladlığa götürüldükdə isə məhkəmələr tərəfindən onun fikri pedaqoji işçinin və ya psixoloqun iştirakı ilə öyrənilərək nəzərə alınır. Həmçinin övladlığa götürmə haqqında ərizə verilənə qədər uşaq övladlığa götürmək istəyənin ailəsində yaşayıbsa və onu öz valideyni hesab edirsə, bu halda övladlığa götürmə prosesi övladlığa götürülən uşağın razılığı olmadan da aparıla bilər. Övladlığa götürmə haqqında daha ətraflı məlumatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və ya Sosial Xidmətlər Agentliyinin səhifəsindən əldə edə bilərsiniz.